qazilərimizin problemi haqda paylaşım eləyəndə bir çoxu deyir ki, bizim zəfərimizə xələl gətirirsən bu cür paylaşımlarla. Əslində, mən bir problem yaratmıram, zəfərimizi də aşağılamıram. Təbii ki, bizlərin gücünə bu torpaqlar işğaldan azad oldu. Amma aidiyyəti qurumlar bizim zəfərimizi gözdən salır, bizim qazilərimizə baxmamalı. Və sonunda da belə oldu ki, günahkar mənəm. Niyə mən bizim uğurlarımızdan paylaşmıram, qazilərin problemindən paylaşıram? Bizim bu dəqiqə əsas problemimiz qazilərimizdir. Özlərini yandırırlar, yəni bizim aidiyyəti qurumların və dövlətimizin gücü satır ki, onlara diqqət yetirsin və bütün problemləri həll olsun. Bizim dövlətimizin maddi və mənəvi gücü çatır.